Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz məktəblilər. 9-cu sinif buraxılış imtihanı 2-ci mərhələ proqraması əsasında 30 sualdan ibarət bir sınaq hazırladım. Yəni, birinci istiqamət oldu 2 iyun tarixində bildiyimiz kimi, amma növbəti istiqamətlərdə imtihan verəcək 9-cuları nəzərə alaraq sınağı hazırladım. Əslində onlarla məsləhət etdim, göndəri yayınladım, qəbul olundu təklifim və istəkləri nəzərə alaraq hazırladım. Sualların hər birisini dimdən seçdim uşaqlar, yəni sinif test kitablarından, amma yenə deyirəm, sualların səviyyəsi asandır, var. Arasında maraqlı suallar, amma uşaqlar, yəni sonra deyim ki, müəllimə suallar asandı, niyə elə? Yəni, mən yenə deyirəm, buraxılış imtihanı 2-ci mərhələni nəzərə aldım, aydın uşaqlar. Yəni, sualların doğru cavabları az sonra, yəni az sonra deyəndə, yəni bir gün, iki gün, hər halda qoy şagirdlər çalışsın, ümid edirəm ki, bir neçə nəfər çalışacaq. Uşaqlar, şərhlər bölməsində fikirlərinizi yaza bilərsiniz, mütləq oxuyacağım. Yəni, uşaqlar, yazın, çalışın, oldu mu səhurlar? İndi isə suallar qeydə alın. Birinci sual. Birləşmələrin nəzəriyyəsindəndir. İkinci sual. Çox bucağının, en bucağının diaqonallarının sayı necə tapılır, hər halda düsturu vardır. Böyüm. Dördüncü sual modul bərabərsizlikdir. İncə bir məqamdır. Diqqətli olmaq lazımdır bu sualda. Həndəsi siz isə düşünürəm 9 iyun tarixində ola bilər. Çünki 2 iyun tarixində ədədi siz isə bildiyimiz kimi iştirak etdi. Amma ola bilər həndəsi siz isə çox ehtimal asan qoydum. Bir dənə də qoymuşam, amma bundan da maraqlıdır. Bu asandı. A, O, C mərkəzi bucaqdır. A, B, C daxili bucaqdır. Tələb olunur. Bərabərsizlik iştirak etdik ki, ön tarixində sadə formada. Mən sistem qeydə aldım. Ola bilər ki, bərabərsizliklər sistemə iştirak etsin. Bu həndəsi sizlə biraz o birinə nisbətən biraz daha maraqlı. Yəni, inanmıram bu səviyyədə olsun, amma mən biraz dərəcəsini yuxarı qoydum. Yəni, çətin deyil, amma buraxılış imtihanı 2-ci mərhələ səviyyəsində deyil. Yəni, bunun dərəcəsi biraz yuxarıdır. Kvadrat kök bölməsini, yəni, yenə deyirəm, buraxılış imtihanı 2-ci mərhələ səviyyəsində qoymamışam. Bir damcı yuxarıdır dərəcə. Mürəkkəb kökdür, maraqlıdır. Xətti funksiya kx plus b nə vaxt artandır? Qaydadır. Oxşarlıqdan. Viktor, skalar hasil. Skalar hasilin tərifinə əsaslanaraq eni tapmaq lazımdır, bəli.
Formada buraxılış imtahanı 11-cilərdə də iştirak etdi. Uşaqlar, burada belə bir məqam var. Düz bucaqlı ilə eyni böyüklükdə olan kvadrat. Bilirəm, bilirsiniz, amma yenə də. Yəni, eyni böyüklükdə o deməkdir ki, sahələri bərabərdir. Aydındır, yəni, eyni böyüklükdə olan fiqurlar sahələri bərabərdir deməkdir. Median, yəni kurikulum istiqamətində median tərifinə əsaslanaraq elementlərin sayı cüt saydadır. Orada da biraz diqqətli olmaq lazımdır. Yəni tərifinə görə qaydası var. Ehtimal olmadı 2 ayın tarixində, amma ola bilər 9 ayında ola bilər. Ola da bilər, olmaya da bilər, amma yenə də mən bu sualı inanın 5-ci sinif test kitabından aldım. Yəni, ehtimal ola bilər gəlsin. Bu maraqlıdır, incə məqamdır. Təyin oblastı. Ola bilər 9 mayda. Yəni, keçən illərə nəzər salanda iştirak edib ikinci mərhələ zamanı 9-larda, amma 2 gün tarixində görmədim. Səhv etmirəmsə, yox idi. Basandı. Bu, buraxılış imtahanı ikinci mərhələ, yəni 9-cu siniflər səviyyəsində deyil, bir damcı yuxarıdır, amma çətin də deyil. Funksiyalar. Bu maraqlıdır. Bilirsiniz, olmaz. Bu səviyyədə olmaz. Sadəcə mən belə qoydum. Yəni, biraz maraqlı olsun deyə. Yəni, təbii ki, mənim qoyduqlarım çətin yox, ha? Yəni, ikinci mərhələ səviyyəsində bəziləri deyil. Segment ştrixlənmiş hissə belə.
İndi yadıma düşür ki, kater məsələsi uşaqlar yazmışdı yorumlarda. Yəni kater məsələsi əslində problem deyil uşaqlar, amma mən gərək qoyaydım, indi yadıma düşür. Gərək bir dənə məsələ qoyaydım. Ya yaş məsələsi, ya kater məsələsi. Yəni hər halda sabah gün ərzində olan videolarımın birində uşaqlar məsələlər həllinə aid video hazırlayaram, narahat olmayın. Yəni sırf məsələlərdən ibarət. Narahat olmayın. Bir də bu. Tamam, qeydə aldınız, çalışın, amma müəllimlərinizdən, dostlarınızdan heç nə soruşmayın uşaqlar. Oldu mu? Özünüz, bax, nə qədər yaza bilsəniz, amma özünüz cavabları məndən gözləyin, xahiş edirəm. Oldu mu? Bir də, kim qeydə aldısa, kim çalışdısa, şərhlər bölməsində yazsın. Salam müəllimə. Mən bu imtahanı çalışdım. Oldu mu? Bax, bu formada. Uşaqlar, sağ olun. Gecəniz xeyirə qalsın.